Salam, hər vaxtınız xeyir. Zəfər Əmlakın gözəl izləyiciləri. Yenə gözəl bir ekskluziv mənzilimiz satışa çıxıb. Yeni Yasamalın tam mərkəzində 18 mərtəbəli binanın 13-cü mərtəbəsində gözəl mənzildir. Mən sizə tanış eləyim. 125 kvadrat mənzildir. Buyurun, mənzilin qonaq otağını təqdim edeyim. Tam əşyalı, işıq düşən gözəl mənzildir. Qaz, su, işıq daimidir. Kupcalı. Bura mənzilimizin girişidir. Baxın, koridor hissəsidir. İpotekaya yararlı mənzildir. Pollar parketlə təmin olunub. Baxa bilərsiniz. Bura mənzilimizin uşaq otağı. Bura digər yataq otağı. Bura isə xanımların ən çox sevdiyi mətbəx hissəmizdir. Çox gözəldir. Baxa bilərsiniz. Buyurun, gəlin. Mətbəx hissəsidir. Mətbəxdən balkona çıxışımız var. Buyurun. Mənzilimiz yenə deyirəm, ekskluziv variantdır. 3 otaqlıdır, qanuni şəkildə. Açarı məndədir. İstənilən zaman gəlib baxış keçirdə bilərsiniz. Deməli, mənzilimizin qaldı bir sanitar qovşağı. Gəlin, onu da təqdim edeyim. Buyurun. Bəli. Mənzilin start qiyməti 250 min manatdır. Real müştərilər əlaqə saxlaya bilərlər. Gəlib istənilən zaman baxış keçirə bilərlər. Açar bizdədir. Allah alana da satana da xeyir versin inşallah. Sağ olun.